Dövlətimizin rəhbəri İlham Əliyev verdiyi vədinə sadiq qalaraq, hər bir Azərbaycanlının prezidenti olduğunu əməli işləri və verdiyi qərarları ilə sübuta yetirdi. O, eyni zamanda xalqının bir nömrəli xidmətçisi olduğunu təsdiq etdi. Əbəs deyir ki, çox sayılı qərarlar sırasında az təminatlı, ailələrə 190 manat miqdarında bir dəfəli yardım paketi də müəyyən olunub. Artıq paytaxt və regionlarda minlərlə şəxs bu yardım alıb, ehtiyaclarını istiqamətləndiriblər. Lakin təəssüf ki, korrupsiya və rüşvətxorluğa qarşı aparılan geniş miqyaslı kampaniya xüsusilə yerlərdə məlum icra hakimiyyəti başçılarının və onların müavinlərinin, nümayəndələrinin həbslərindən hələ də nəticə çıxarmayan dövlət məmurları da var. Cənab Prezident özünü xalqın bir nömrəli xidmətçisi kimi təqdim etdiyi halda məmurlar xalqa yuxarıdan aşağıya baxır, onları kateqoriyalara bölürlər. TV7 Azərbaycana etibarlı mənbədən daxil olan məlumata görə, vətəndaşların növbəti narazılığına və hiddətinə Ağdaş rayonunda rast gəlinir. Dövlət tərəfindən ayrılmış 190 manat bir dəfəlik yardım paketləri Ağdaş rayon məşğulluq mərkəzinin rəhbəri İsmailov İlqar Tofiq oğlu tərəfindən qanunsuz yollarla mənimsənilib. Bildirilir ki, 43 nəfər və daha da artıq vətəndaşın kartları güya kompüterə qeyd olunması üçün qeyri-qanuni yollarla alınıb və pullar çıxarılıb. Hazırda da onların kartları geri verilmir. Sosial ehtiyacları olan sadə ağdaşlılar isə şikayətlərini bildirərkən, onları yuxarıdan aşağı baxılır, hətta onlar təhqir edilərək döyülürlər. Kanalımıza daxil olan video görüntülərdən də bəlli olur ki, yardım köçürülmüş kartlarını almağa gedən vətəndaşların üzlərinə Ağdaşlar və Məşğulluq İdarəsinin qapısı bağlanıb. Ötən gün isə bir nəfər vətəndaş idarənin rəhbərliyi və əməkdaşları tərəfindən döyülüb. Bu isə vətəndaşların ciddi narazılığına, hiddətinə səbəb olmaqdadır. Məşğulluq İdarəsinin rəhbəri İlqar İsmailovun dövlət tərəfindən məşğulluğun artırılması məqsədi ilə ayırdığı layihə vəsaitlərini də mənimsəməsi barədə məlumatlar mövcuddur. Görünür, həm İlqar İsmailov, həm də Ağdaş rayonunun məsələdən hali olan digər müvafiq dövlət qurumlarının səlahiyyətli şəxsləri unudurlar ki, xalqı dövlətdən narazı salmaq cinayətdir və cinayət varsa, mütləq onun cəzası da var. TV7 Azərbaycan olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Ümid varıq ki, təqdim olunan problem qısa müddətdə öz həllini tapacaq və sadə ağdaşlı sakinlərin haqlı narazılıqları aradan qaldırılacaq.